Salam aleyküm, sabahınız xeyir, əziz dostlar. Bugün də balığa gəlmişəm, hava xoşdur. Spinnikimin birinin üç hissəsi qırıldı. Udiçkanı, qarmağı salmışam bir dənə. Bu qarmaq 4 metr yarımlıq qarmağımdır. Bu da o biri spinnikimdir. Biri qırıldı. Dəyişəcəm onu da inşallah evə gedəndə. Balıq da ki gec-gec vurur, amma mərifətlisi vurur. Axır ki leşin sindromuna qırdım, bir qəşəng mərifətli bir yarım kiloluq bir leş çıxartmışam. Əziz dostlar, gözəl bir leş çıxartmışam. Amma belə istəyən, ürəyin istəyən bir leşdir bu. Qəşəng bir iri bir leşdir. Onun altında da bir iri bir bobula var. Yəni Allah bərəkət versin, Allah hər kəsin ruzusunu yetirsin. Şükür, bir 3-4 dənə tutmuşam. Hələ ki tezdir də, hələ indi saat 9-dur, 10-un yarısıdır. Axşama da hələ çox var. Ona kimi yaxşı olar inşallah.